Şair Əli Yusifin Ömrün İlləri və Ümid Çırağı kitablarının təqdimat və imza mərasimi keçirilib. Tədbirdə şairin doğmaları və yaxınları ilə yanaşı, qələm dostları da iştirak edib. Çıxışlarda şairə uğurlar arzulanıb. Bildirək ki, Əli Yusif Tərlanoğlu Məmmədzadə 1958-ci ildə Cəllabad rayonunun Əlabad kəndində anadan olub. 1973-cü ildə Bakı Şəhər Texniki Məktəbini, 1984-cü ildə Xarkov adına maşın qayırma məktəbini bitirib. 1987-ci ildə Jurnalist Sənətkarlığı İnstitutunda təhsil alıb. Ədəbi yaradıcılığa 1981-ci ildən başlayıb. İlk şeirləri Sosialist Sumqayıtı qəzetində çap olunub. Sonralar Respublika Radiosunda yazıları səslənib. Kirpi və Yurt jurnallarında, Xarkov gecələri, Bütöv Azərbaycan, Elin Səsi və s. qəzetlərdə şeirlər və məqalələri işıq üzü görüb. Sosialist Sumqayıt qəzetinin əməkdaşı olub. Qızıl Qələm Media, Vətənpərvər Şair, Xarı Bülbül, Ədəbiyyat Adamı və Sənətkar Poeziya diplomlarına layiq görülüb. 1989-cu ildən Esseri Jurnalist İttifaqının və müstəqillik illərinin Azərbaycan Jurnalistlər Birliyinin üzvüdür. Bugün mənim iki kitabımın təqdimat mərasimi keçirilir. Həmin kitablar, birinci kitabım Ömrün İlləri, ikinci kitabım Ümid Çırağıdır. Məclisdə iştirak edən bütün qonaqlara xoş gəldim deyirəm. Şəmistan Fikrətli, Dünya TV.